Anti Milli Şura ise öz hain satkın misyasını müharibə dövründə də icra edib, düşmənin dərmanına su töküb, ordumuza qarşı çirkin kampanya aparıb, ordumuzu ləkələmək istiqamətində növbəti təhribat xarakterli addımlar atıbdır. Onlardan başqa nə gözləmək olar? Əgər bu Antimilli Şuranın liderləri vaxtıyla Paşinyanı bizə nümunə kimi göstərirlər. Deyirlər ki, baxın, Paşinyan demokratdır, Paşinyan novatordur, Paşinyan təmiz adamdır. Onların sözüdür bu. İndi soruşun erməni xalqından, onlar nə fikirləşirlər bu novator demokratdan? Onları birləşdirən, əlbəttə ki, hər iki, necə deyərlər, nümayəndənin vaxtında torpaqların əldən getməsidir. Azərbaycan Xalq Cəbhəsi və bugün Antimilli Şurada cəmləşən onun qalıqları faktiki olaraq 1-ci Qarabağ müharibəsi dövründə fərariliyə etmişlər. Bu tarixi biz unutmamışıq. Gənc nəsil də bilməlidir. Müharibə gedə-gedə prezident öz vəzifəsini tərk edib gedib dağ kəndində oturub. Müharibə gedir, insanlar ölür, torpaqlar əldən gedir. Ölkənin prezidenti, ali başkomandanı qaçır. Gedir, Naxçıvan Muxtar Respublikasının dağ kəndində oturur. Bu fərarilik deyil, nədir? İndi bu Antimilli Şurada rəhbərlik edənlər haradaydı müharibə dövründə? Qaçıb gizlənmişdilər. İndi də qaçıb gizlənir, biri Amerikada oturub. Oradan mühazirələr oxuyur və düşmənin dərmanına su tökür. Onu kim malləşdirir? Kim onunla istiqamət verir? Biz bilirik. Buradakılara kim istiqamət verir? Həmən qüvvələr. Erməni pərəst qüvvələr müharibə dövründə bizə qarşı çirkin əməllərdə iştirak edənlər bizim qələbəmizi əlimizdən almaq istəyənlər, ermənilərə dəstək verənlər Antimilli Şuranın havadarlarıdır. Və onlar fəraridirlər, satqındılar, haindilər. Xalq da bunu bilməlidir və gənc nəsil də bilməlidir. Və bəzi hallarda bu biabırçı tarix haqqında kifayət qədər məlumat verilmir gənc nəsilə. Bu, orta məktəblərdə, ali məktəblərdə dərsliklərə salınmalıdır. Bu, qara səhifə dərsliklərə salınmalıdır. Şuşanı, Laçını, Xocalını, Kəlbəcəri satanlar, fərarilik edənlər, torpaqlarımızın itirilməsinə imkan yaradanlar, Şuşanı satanlar, bugünə qədər orada-burada sülənir Şuşanı satan satqın. Onlar bəla gətirdilər, faciə gətirdilər. Günahsız insanların həlak olmasına şərait yaratdılar. İnsanları müdafiə etmədilər. Xalq cəbhəsi, müsavat hakimiyyəti. Qaçdı, gizləndi, təslim oldu, biabır oldu. Ondan sonra 30 il ərzində elə bil ki, bunlar deyil bu torpaqları satan. Elə bil ki, bunlar deyil bu döyüş meydanından qaçan. Bunlar deyil müharibə dövründə Gəncəni bombalayan Azərbaycan əskərini əsir götürən. Bunlardır. Azərbaycan xalqı bunu heç vaxt unutmamalıdır.